Azər Həkim, Dünya Səhiyyə Təşkilatının siz dediniz tədqiqatları olmuşdu. Ona bağlı bəzi məlumatlar da burada var ki, daha çox 30-dan yuxarı olan şəxslərdə yaş kateqoriyası nəzərə tuturam, yol çalışmazlığı daha çox müşahidə edilir. Bunun xüsusi bir səbəbi var, yoxsa elə yəni burada bir xüsusiliyi axtarmağa ehtiyac yoxdur? Yox, qalxanvari vəzifə xəstəlikləri ən çox rast gəlmə tezliyi qadınlarda rast gəlir. Yəni qadınlarla kişilər arasında nisbət yəni bizim ölkədə 8-in 9-un 1-ə nisbətidir. Yəni hər 8 qadında belə deyək də ki, yəni götürdükdə qalxanvari vəzifə xəstəlikləri probleminə rast gəlinir. Bəli, qadın yaşı artdıqca, çünki burada qadının yaşı artdıqca həmçinin ailə qurduqdan sonra, həmin hamilə olduqdan sonra qalxanvari vəz bildiyiniz kimi yəni daha çox güclə işləyir. Yəni ən çox problem məhz qalxanvari vəzin üzərinə düşür və bunun da müəyyən müddətdən sonra, hamiləlik bitdikdən sonra və yaxud hamiləlik müddəti müəyyən miqdarda da olsa, müəyyən bir dərəcədə də olsa, bu həmin qadınlarda müəyyən bir iz buraxır. Və 30-35 yaşdan sonra bəli, qadınlarda bu xəstəliyin rast gəlmə tezliyi daha çox müşahidə olunur.